Və bu da demək ki, sadəcə 596-704-ə zəng etmək lazımdır və nə etmək lazımdır? Əminə Kazımova, Anar Nəbi və Eldar Məmmədli. Hər halda iki biz sizi çaşdıracağıq, birimiz isə sizə həqiqətən də özümüzə əl qatacaq ki, inanasınız ki, hədiyə. O üçüncü mənə. O üçüncü mən. Və hər halda hədiyə kimdədir? Tapsaz, ardıcıl olaraq olmasa da qarışıq bir şəkildə, vacib deyil burada ardıcıllıq, qarışıq şəkildə biz burada qeyd etmişik, hədiyənin kimdə olduğunu tapsaz, o şəxsi sizə gerçəkdən də özünə inandırsa ki, hədiyə ondadır, demək siz qalib olmuş olacaqsınız. Tapmasaz, hədiyə mənə qalır. Hədiyə sizə qalır və bütün hədiyələr də sizə qurban. Həmrə yolaq 2019 şuar altında 20 dekabrdan etibarən bugün və 13-ünə kimi qonaqlıq aralı olacaq. Dünən Günar Məmmədov və Sərxan Musalı buradaydı və hətta mən bilmirdim ki, efir vaxtına qədər onlar həyat yoldaşı bir-birlərindən belə deyək də ailəliyirlər. Və şoka düşdüm. Sabah Nazim Babayev buradadır. Bir sürpriz qonaqla. O sürpriz qonağın kimliyini Əminə xanıma demişəm, amma sizə demirəm orada dinləyənlər. Deyim mən? Yox, yox, yox. Həftənin 4-cü günü Səmayi Məmmədov, Ayxan Məmmədov, Mamayev və Namiq Abbasov gəlir. Cümə günü isə Ramal Lord Aslanov buradadır. Hə... İdmanda İnstagram səhifəsi 051-542-8107 WhatsApp və 596-704-də zəng edə bilərsiniz. TBC Sport kanalının əməkdaşı imza proqramının aparıcısı Əminə Kazımova ilə bərabərik. Hə, 2018-ci il itilini geridə qoyduq. Mənim ilim idi. Yarı sözümə baxdı, yarı sözümə baxmadı. Bəs itilində Əminə Kazımova ümumiyyətlə 10 ballıq sistemlə necə qiymətləndirər? İtilini 10 ballıq sistemlə 8 ball kimi qiymətləndirmək olar. Mənim üçün uğurlu oldu deyə bilərəm. İş baxımından olsa da bir neçə dəyərli imzalar qəbul etdim. Doğru. Ki, Azərbaycan idmanına uğur yazan insanların imzalarını qəbul etdik. Böyük bir fəxirlə. Bundan əlavə də mənim üçün belə deyərdim də çox önəmli bir tədbirə açılışına Dünya çempionatının açılışında bütün dünyanı salamlamaq çox qürur verici idi, önəmli idi. Ona görə də 2018-ci ilə özüm üçün uğurlu hesab edirəm. Siz oradan həmin proqramın aparıcılığını edirsiniz. Biz də idmanda proqram olaraq işıqlandırmaq bizə də əmanət olunmuşdur. Təşəkkürümü bildirirəm İqzodo Federasiyasına. Və amma bir yalıq da var ki, Əminə xanım. Bir yalıq da var ki, istər idmanda proqramı olsun, istər imza proqramı olsun, aparıcıların ən böyük yaralı yeridir. İdmançıları dəvət edirsən, üç cümləni arxa-arxaya qurmaqda çox böyük çətinliklər çəkilir. Bəzi idmançılara bu söz şamildir. İlla da ki, canlı efir da olanı daha çətin. Məsəl üçün, sizdə çəkilir, sonradan verilir, düzdür mü? Məsəl üçün, Sərxan Abuşov, Rustam burada qardaşı olanda, onun da bir proqramı var. O söyləyir ki, bir idmançı, futbolçu biz 3 saat otururduq, çəkiş edirik, yalnız onun yarım saatini efirə verə bilirik. Elədir, elədir, düzdür. Amma mən çalışıram ki, qonaqları dəvət edən zaman onlarla, məsələn, onlar unutsunlar çəkilişdə olduqlarını. Adi hər kəsin başa düşəcəyi dildə olan suallar, yəni onları belə akademik suallarla yormaq və bir çox əslində qonaqlar olur ki, zəng edib onları dəvət edəndə deyirlər ki, mən baxmışam sizin verilişə, çox belə... Səlis danışırlar, düzgün danışırlar. Mən birdən ilə danışa bilmərəm. Ona görə çəkinirlər gəlməyə hətta. Mən onlara başa salıram ki, bu montajla daha səliqəli formaya salınmış vəziyyətdə efirə verilir. Əslində, heç narahat olmayın. Və sualları yazan zaman əslində düşünürəm ki, bu suala mən olsaydım həmin an cavab verə bilərdim. Yəni, çətinlik çəkəcəksə qonaq, bir neçə dəqiqə onun üzərində düşünəcəksə, o suallardan qaçıram. Qonaqlar üçün rahat olsun, ona çalışıram. Düzdür, istədiyimi almaq üçün bəlkə eyni tipli suallar müxtəlif üçün yazıram ki, əsas o istədiyim cavabı alım. Bəzən qonaqlar... İnsanlar ümumiyyətlə bəzən səmimilikdən çəkinirlər. Deməzdim qeyri-səmimi, çəkinirlər hər şey səmimi olduğu kimi deməyə. Onlara rahat mühiti yaratmaq və istədiyin cavabı almaq mümkün olur, əgər sualı düzgün və rahat şəkildə qursan deyə düşünürəm. 2018-ci ilin bomba, belə deyək, partlayış dolu, belə səsgülü, reytingləri alt-üst edən, ümumiyyətlə, çox baxılan, çox səsgü yaradan proqramı hansı şəxs idmançı ilə olmuşdu? Ay, unutdum indi. 2018-ci ildə kimlə? Kazbek Tuayev çox maraqlı. Bizə də olub qonaq. Çox maraqlı söhbət olub. İnanırsınız, mən bu insan kimi pozitiv və sanki veriliş üçün düşünürdü ki, necə olsun daha maraqlı bütün o 60-cı illərdən qalan xatirələri o qədər detallı və maraqlı çatdırmağa çalışırdı tamaşaçılara.
Bir məşhur sözü də var idi. Bu dəqiqə yadına çıxdı. O bizə gələndə də tez-tez işlədirdi. Nə söyləyirdin? Deyirdi ki, əladır, əladır, superdir. Əladır. Yəni mən sizə bunu anlada bilmərəm. Bəlkə hə biraz məsəl üçün var idi ki, o mübaliğə şəklində hansısa fikri daha gözəl çatdırmaq üçün tamaşaçılara. Amma doğrudan da Neftçinin 60-cı illər neftçisinin və əfsanəvi bir futbolçusu o illərdən təbii ki, yəni başqa cür necə danışmaq olar ki? Biz ən azından o köhnə kadrlara baxmışıq, izləmişik, eşitmişik, amma onu yaşayıb təsəvvür edirsiniz. Və Neftçinin həmin dövrlərinin yaşayan iki, mən üç deyərdim, üç əfsanəsindən biridir. Yaşar Babayev, Kazbek Tuayev və Boris Xitaqurov. Doğru. Komandanın həkimi. Yəni, Kazbek Tuayev çox gözəl, yəni o vaxtları çox gözəl çatdırdı tamaşaçılara. O vaxtları görməyən tamaşaçılar üçün də maraqlı oldu deyə düşünürəm və kifayət qədər də baxış sayıldı. Digər imzanın digər qonaqları da həmçinin, amma dedin indi birinci olaraq var olan Kazbek Tuayev. 2019-cu ilin ilk imzasını gözləmək üçün neçə gün lazım olacaq dinləyicilərə? Artıq gələn həftə çəkiliş olacaq. Yox, gələn həftə çəkiliş olacaq. Növbəti də həftə yəqin ki, efirdə tamaşaçılarımız izləyəcək və onu da deyim ki, çox maraqlı bir qonaq olacaq. Biz düşünürük ki, 2019-cu ilin ilk qonağı belə səskülü olsun. Qızıl imzalı. Sürpriz olsun. Sürpriz olsun. Çəkiliş olmayıb deyə demirəm. Yoxsa sən özgəsi deyilsin. Estağfurullah. Bəli, hörmətli dostlar, İnstagrama yazırlar. İdmanlı İnstagram səhifəsi 051-542-8107. WhatsApp nömrəsi ilə günlər də anar, niyə yarış eləmirsiniz deyənlər. Efirə qoşulun, 5-96-7-104 hədiyələr qazanmaq istəyirsə, ətirlər, saatlar, eləncə mərkəzində kuponlar sizi gözləyir. Və inanın mənə yarışıdır. Əminə Kazımova, Anar Nəbiyev, Eldar Məmmədliyi şəxsən birində də hədiyə. Biz sizləri inandırmağa çalışacağıq və təbii ki, doğru şəxs tapsız hədiyə də sizin olacaq. Vüsal Orzov yazır, salam axşamınız xeyr olsun, qonağınızı da salamlayıram. Veliyyəddin də yazır, salamlar olsun sizlərə. Təşəkkür. Və sizlərin də biz də salamlayırıq və yarışmamız var. Yarışmamızda siz də iştirak edə bilərsiniz. 596-7104-də zəng vuraraq. Bəli, zəng eləyin, inan mənə yarışında iştirak edin. Əminə, Anar və Eldar. Şu üçündən birində də hədiyə və təbii ki, biz sizə beləlikdə hədiyələri kimdədir onu tapacaqsınız və hədiyə və yaxud da indi qısa bir şəkildə başa salın. Məsəl üçün, efirə qoşulacağınız zəldə sıralı şəkildə yazmayacaq, qarşıq olacaq. Hədiyə Əminə xanımdadırsa, Əminə xanım geri şeydən sizi inandırmağa çalışacaq hədiyə ondadır və yaxud da biz iki xətəkar Eldar və Anar sizi şaşdırmağa çalışacaq. Hər halda siz daha inadlı olsanız və fikrinizdən vaz keçməsəniz, hədiyə dəymiş şəxs olsa, hədiyəni o zaman qazanmış olacaqsınız. 596-7104 aktiv, idmanlı İnstagram, 051-542-8107 WhatsApp nömrəsi aktivdir. Bu proqramda mən dəfələrcə vurgulamışam ki, biraz nazlı, biraz kaprizli, biraz nə bilim, insanı çox gəlgədə salan, bir balaca çox yoran qonaqlar da olur. Ki, sən onu efirə dəvət edənə qədər səninki sənə gəlir. Bu hallarla sizdən mi belə qarşılaşmışsınız? Biraz sadaladığın xüsusiyyətlərə sahib olan insan, onu desəm, bir də incəyirlər mənlə. Mən amma hər zaman vurgulanmışam. Çətin razılaşan insanlar təbii ki, var. Bizim Şəhriyar Məmmədiyarov, Şəhriyarı proqramımıza dəvət etmək üçün mənimki mənə gəlmişdi. Amma məndə o tez razılaşdı Şəhriyar, mən dəvət edəndə. Nədənsə xanımları daha tez razılaşdıra bilirəm. Yəqin o məsələdir. Mən cinsini dəvət etmək biraz daha çətin olur bəlkə. Hə, o var, düzdür. O psixoloji bir şeydir bəlkə də. Amma biraz çətin razılaşan Faiq Qarayev olur. Faiq müəllim. Nəyə görə? O da izah etmişdi ki, mən uğurlarımdan danışmağı sevmirəm. Uğurlarımdan danışmağı sevmirəm. Siz danışın mənim uğurlarımdan. Mən çıxıb danışmayayım. Amma mən onu inandırdım ki, sizin o qələbələr vaxtı olsun, oyunlar vaxtı olsun, Azəri ilə yəni ki, unudulmaz bir uğura imza atan insandı. 2000-ci il komandalar kubokunu qazandı. Həmin vaxt üçün bu Azərbaycan üçün qələbə adına bəlkə hava su kimi vacib olan bir uğur idi deyə düşünürəm. Onu qazanan insan olmuşdu və xanımları mən anonsda da bu cür qeyd etmişdim ki, xanımları voleybol ulduzuna, voleybol liderinə çevirən bir insan olmuşdu.
Mən dedim ki, sizin hissiyacınız tamaşaçılar üçün çox önəmlidir. Bunu ona anlatmağa çalışdım. Çox sağ olsun ki, anladı və nəhayət ki, bir ayın sonunda razılaşdı və qonaq gəldi, çox da maraqlı alındı verir. Amma mən ümumiyyətlə nədənsə mediyadan qaçan qonaqları bir başqa cür qarşıladım. Yəni, nədən qaçırsan ki, orada səni döyməyəcəklər, öldürməyəcəklər, söyməyəcəklər, estağfurullah. Yəni, programda qaçma, əslində insanlarla ünsiyyətli ol, maraqlı bir həmsöhbət ol. Nədən nə qaçmaq lazımdır ki? Bəli, rahat insan, yəni, bundan qaçmamalıdır. Amma insanların da müxtəlif səbəbləri olur. Mən əvvəl mən sənə açığı deyim ki, inciyirdim. Elə bilirdim ki, mənə görə. Mən orada elə düşünürəm. Düzdür, yəni, xoş təsir etmir insana. Amma bir tərəfdən də fikirləşirsən ki, bəlkə onun özünə məxsus o başqa... Yanaşmasıdır da. Yanaşması və... Bəlkə kompleks. Mən daha çox kompleks adlandıram. Aha. Zəngimiz var, bayaqda bizi gözləyir. Al onu siz deyin, görək səbri çatıb mı gözləməyə? Alo. Həminə xanım, bir alo deyin. Alo. Axşamınız xeyir olsun. Təşəkkür. Aleyküm salam, biz də salamdırıq. Təşəkkürlər, çox sağ olun. Bahəm, kimlə danışırıq? Necəsiz? İmzalara baxırsınız mı CBC Sportda Əminə Kazımovan təqdimatında? Yaxşı, ilk dəfədir mi qoşulursunuz bizim proqrama? İlk dəfədir mi dinləyirsiniz? Nə xoşdursun, bunun üçün Əminə xanım gəlməliymiş proqrama. İndi bizim sizə yarışın gedişatını başa salaq, Sərdar bəy. Hədiyə Əminə xanımda da ola bilər, Anar Nəbidə də ola bilər, Eldar Məmmədlidə də ola bilər. Qarşıq şəkildə sıralama da olmaya bilər. Üçümüz də sizə gerçəkdən də hədiyə mən də var deyib əl qatacaq özümüzə. Amma yalnız hədiyə bir şəxs də var. Onun cümlələrindən siz bəlkə də onu anlayacaqsınız. Vaxt getdi, hər halda sıralı olaraq biz sizi inandırmağa çalışacaq. Elə xanımdan başlayaq. Uğurlar, bax getdi. Hədiyə kimdədir? Getdik. Başlayırıq müdafiəyə. Müdafiə deyəndə doğruları danışacağım mən. Deməli, hadisə necə oldu? Kiminlə danışırıq? Üzr istəyirəm. Sərdar bəy. Sərdar bəy, hadisə necə oldu? Deməli, məni qonaq dəvət ediblər. Anar bəy dedi ki, qonağa hörmət əlamət olaraq, ilk olaraq sizin adınızı yazaq. Mən də razılaşdım. Sizcə, yəni, məntiqli deyil. Və mən də belə bir təklif eləyirəm ki, biz Əminə xanımı... Tamam, biz Əminə xanımı deyək də, bir balaca intizarda saxlamışıq və hədiyəni sırf Anar Nəbi üzərində qurmuşuq. Əgər Anar Nəbini seçsəz, üzərinizə əla bir kişi ətri vurmuş olacaqsınız. Sərdar bəy, inanmayın heç kimə. Heç kimə. Hər dəfə mən çalışıram ki, kömək edəyəm. Yəni, istəyirəm ki, hədiyələri qazanasınız. Və bu dəfə də fikrimdə dururam və kömək eləməyə çalışıram. Hədiyə məndədir. Və mən düşünürəm ki, həmkarım sizi tamamilə uçuruma aparır. Və cavab verməmişdən öncə ən məntiqli kim danışdı, kim demişdir? Əminə xanım. Əminə xanım sizi yanıldır və Əminə xanımı seçsəz, kişi ətrinə həsrət qalacaqsınız bizim proqramda. Tamamilə səhv yoldasınız amma. Anar Nəbini seçsəz, inanın ki, ətir sizinə olacaq. Tam səmimiyyətimlə söyləyirəm. Çöməliyə eləyirəm, ədiyə Anar Nəbidədir. Bax, mən hadisəni olduğu kimi danışdım sizə, gəldim. Anar dedi ki, adları yazan zaman, hörmət əlaməti olaraq qonağımız, özdə xanım qonağımız, Anar da centilmendə axı. Dedi ki, birinci olaraq sizin adınızı yazırıq. Və bu fikirlər sizi sadəcə olaraq ofsumluyur, amma hədiyə Anar Nəbidədir, buna əmin ola bilərsiniz. Amma hədiyə məndədir, fikrimizdən daşınmıyor. Çox danışana inanın, çox danışana. Nəsə, mən az söz deyirəm, ona inandırıcı deyirəm. Hədiyə kimdədir? Son qərar. Əminə xanım, bizə inanmırlar. Fikir verirsiniz mi? Halbuki hədiyə məndədir. Sizdə də olmamaqlar əmin. Əlbəl çaşdırır da qonağı. Dinləyicini. Mən niyə tamaşaçıyım? Hədiyə Anar Nəbidə deyil, Eldar Məmməldi də deyil. Buna 100% əmin ola bilərsiniz. Ya, niyə Nuh deyib Peyğəmbər deyibiz? Fikir verirsiniz, kimdən dönmür. Son qərar. Eldar bəy, tanışdım, üç cümlə söylədim. İki cümlə dedim, amma inandırıcı dedim. Güvənərəkdən dedim, özümü güvənərəkdən. Eldar sadəcə sizi aldadır, sadəcə sizi çaşdırır, sadəcə sizi doğru yolda. Sadəcə danışmağa sözü yoxdur. Bəli, çünki hədiyə onda deyil, ona görə. Danışır da, iki cümlə deyil, bəsdir. 100%. Ooo, yoldaşlığın səhvə yol verir, Allah nəbi dedi. Qadınlar səhv etmir.
Anar nə? Qadınlar hər zaman haqlıdır və düzdürlər. Anar nə bir də hədiyyə? Bəlkə kişi bu yaxınlarda harasa gedəcəksizmi? Bir belə deyək də axşam yeməyinə, bir əyləncə yerinə, bir ad gününə. Elə ona görə də ətir istəyirsiniz. Ətiri də mən sizə Anar nəbə olaraq verirəm. Bax burada gördünüz o qədər danışdıq, hər şey açdı, daşdı. Ona görə də o həmin əyləncəyə getmək istəyirsə ki, orada a, nə gözəl sizdən ətir iyi gəlir. Bax bunu qazanmaq siz Anar nəbə seçməlisiniz. Məni seçin. Son olaraq kim nə dediyə? Qəbul edirəm. Artıq qəbul olunsun mu? Qəbul edək yoxsa yox? Çünki şey vaxtımız kifayət. Əminə xanım. Qulaq asaq görək cavab düzdürmü? Sevinin səsini ver. Belli, belli. Axı, axı. Oh! Axı niyə qulaq asmadınız? Bir dəqiqə, bir dəqiqə. Mən üzr istəyirəm dinləyicidən. Anar, mən indi anlayıram ki, sizin qonaqlar nəyə görə bu yarışa yox deyil. Hədiyə evdardaydı. Vicdan əzabı çəkirəm. Hədiyə mən deyirəm. Mən sizdən üzr istəyirəm. Estağfurullah, bu bir yarışdır, problem yoxdur. Burada mən, nə deyil, necə deyirlər onu? Siz niyə çox danışmadınız, müdafiə etmədiniz? Amma gördünüz mü, sizin o cümlələriniz ki, var idi ki, Anar centilmenlik eləyib, olmaz olsa Anarı centilmenliyim. Mən hər zaman, biz dostlarla mafiya oyunu var. Aha, bəli, bəli. Hər zaman inandırıram ki, mən mafiya deyiləm. Yəni, bu məndə var və mənim hazırda vicdan əzabı çəkirəm. Hətta mən bir məsələyə toxunum, inanın mənə. Bir bizə bir başqa bir yarış da var idmanda xana yarışı. Dinləyici məsəl üzrəri 5 xanasını açırdı. Orada hədiyyə var idi. İnanın mən özümə elə bir əl qatdım. O mənə inandı, götürdü altını açdı. Aldı ki, altı da bankrot idi. Və mən gecə səhərə kimi yata bilmədim. O şəxs mənim yuxuma da girdi səhərə yaxın. Hər halda Sərdar bəy hədiyyəsiz qaldı. Əminə xanım, mən də ilk vaxtlar, yəni bu belə idi də, bu adaptasiya ola bilmirdim. Adaptasiya ola bilmirdim. Sonra vicdan əzabı. Anarla oturub durandan sonra. Sonra dedim ki, yox da, artıq bundan sonra hamısı vicdan əzabından çəkir. Nəticə çıxarmaq lazımdır. Anarla oturub durandan sonra çaşdırmanın yollarını çox yaxşı öyrənib. Hə, görünür ki, bir yarışın darıxıblar. Yarışın darıxıblar. Daha bir alonu deyin Əminə xanım. Alo. Sabah axşamınız xeyir. Axşamınız xeyir olsun. Özünüzü təqdim eləyin. Natiq bəy, necəsiz? Bir iki dəfə. İşlər necə gedir? Şükürlər olsun, hər şey yaxşıdır. Əminə xanımın imzalarına baxırsınız mı CBC Sportda? Bəli, bəli. Hə, az öncə yarışı dinləyirdiniz mi? Dinləyirdim. Hədiyə kimdə idi az öncə? Deyəcəkdə, Eldardaydı da. Yoxsa yox? Hə, görürüz bə. Hə, bir 45 saniyə vaxtımız gedəcək. Yenə də başlayırıq. Hədiyə 3 şəxsdən birindədir. Ardıcıl olmaya da bilər. Siyahı və ətri Sərdar bəyə qazana bilmədi. Vaxt! Getdi! Bu dəfə yenə qulaq asın mənə, düz deyirəm. Bu dəfə hədiyə Əminə xandadır. Aa, maraqlı taktika. Yaxşı. Gəlin belə, ehtimalları nəzərə alında. Yəni, iki dəfə Eldar bəyin adının dalbadal yazılması sizcə doğru nə deyil. Dərəcədə düzdür? Ola bilər, niyə də olmaz? Və mən yəni, də... Hə, buyurun, buyurun, buyurun. Üzr istəyirəm. Mən az öncə onsuz da vicdana qalmışam. Dinləyiciyə yalan danışdım ki, amma bu dəfə düz deyirəm. Hədiyə məndədir, əgər hədiyəsi. Və... Mənim adımı söyləyin. Və inanın mənə, inanın mənə, inan mənə yarışmasında hədiyə, hədiyə məndədir. Niyə görə? Ama... Sonraki 5 maçında fayda verməyəcəyim Natiq bəy. Anlara heç kim inanmır. Dinləyici bilir də, gördünüz də. İşdiniz də deyim. Hədiyə kimdədir bəs? Əminə xandı. Səhv eləyirsiniz. Siz məni seçin, uduzmayacaqsınız. 100% qaran. Natiq bəy, gecə rahat yatmaq istəyirsinizsə, məyus olmadan Anar nəbini seçin. Udusam da problem deyil. Doğrudur. Amma özü yıxılan ağlamaz. Dönən deyiləm. Özü yıxılan da ağlamır, ha? O zaman qulağı sırıq, yoxsa? Cavab qəbul olunsun mu? Olunsun, olunsun, Əminə xanım. İkinci dəfə, siz! Anar nəbi deydi hədiyə, təşəkkürlər. Bu sadəcə bir oyundur, yəni burada... Anama özümə əl qatdım, mənə inanmadı. Özümü çox pis hissedirəm. Hətta bir də gördünüz ki, Əminə xanım proqramı sonuna qədər oturmadı. Ama sayəndə mən iki... İnsana pisliyə etdim. Amma siz deyə bilərdiniz hədiyə Anar nəbidədir. Deyə bilərəm. Bəli. Yox, düzün deyim də onda. Yox, yəni, amma gəl ki, sizə inanacaqlar mı?
O da var. Bəlkə elə sizdə hədiyyə olacaq. Mən bunu verəcəksiniz. Mən bundan sonra ya, düz də deyə bilərsiniz təbii ki. Az öncə mən düz deyirdim. Sadəcə mənə inanmadı. İnanmadı. Mən düz deyəcəm. Natiq bəy deyə də var. Amma ürəyimi yax kimi yanım, bilirsiniz mi nə oldu? Mən dinləyici əl qatdım gözümə, məni seç. Mənə dedi ki, sizdə heç vaxt ola bilməz yətiyyə. Özü belə tanıdı səndə. Yəni, amma hər halda... Deyirək yalancı nevi yaxşı. Heç kəsimə inanmadı. Onun kimi. Görək nə olacaq. 596-704-də siz də zəng edə bilərsiniz. Və zənglərimizi gözləyirik. İlmanın Instagramı yazılar, oxuyaq. Yaxşı, oxuyaq. Reklamımız var idi. Deməli yazır Aygün Gülev yazır salam necəsiz qonağınızı salamlayıram Elnara Qasımova yazır təşəkkürlər Əleyküm salam, axşamınız xeyir, Elnara Qasımova yazır. Axşamınız xeyir, əziz aparıcılar, necəsiz? Yeni 2019-cu iliniz xeyirli uğurlu olsun inşallah. Bahəm. Bahəm inşallah. İnşallah, hamımızın. Amin. Amin. Zəng varmı yoxsa reklama gedək? Yoxdur, reklama gedək. Reklama gedək.